Ermənistan-Naxçıvan sərhəddində yenə də atəş səsləri eşidildi. Görünən odur ki, bu insidentlər birinci dəmir yumruq zərbəsindən sərsəm halda dolaşan erməniləri dəmir yumruq 2 aqibətinə düçar etmək hədəfindən başqa bir şey deyil. Ermənistan-Naxçıvan sərhəddində yenə də atəş səsləri eşidildi. Azərbaycan ordusunun hərbi qulluqçusu yaralanıb. Hadisə iyul ayının 14-ü səhər saatlarında baş verib. Bundan bir gün öncə isə qanunsuz erməni silahlı dəstələri Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindən Şuşa şəhəri ətrafındakı Azərbaycan ordusunun mövqeylərini atəşə tutub. Pulemyot və avtomatlarda. Bəs görəsən 44 günlük müharibə ərzində darmadağın edilən erməni ordusunun rəhbərliyi nəyə arxain olub bu cür təxribatlara əl atır? Əziz tamaşaçılar, Qarabağ xronikasına baxırsınız. Sizinlə mən hərbi jurnalist Fərdi Nisazadə. Hər vaxtınız xeyir olsun. Statistikaya nəzər salsaq, bu ilin may ayının 24-dən iyul ayının 14-nə qədər Ermənistan hərbiçiləri Azərbaycan ordusunun mövqeylərini 15 dəfə atəşə tutub. Ağdam 1, Şuşa, Gədəbəy, Naxçıvan 2, Tovuz 3, Kəlbəcər isə 5 dəfə erməni silahlıları tərəfindən hədəf seçilib. Nəticədə Azərbaycan ordusunun 3 hərbi qulluqçusu yaralanıb. Ağdamda başgizir Sakit Dadaşov, Naxçıvanda Elxan Muradov və İbadullah Mərdanlı. Bundan əlavə, sözü gedən müddət ərzində Kəlbəcər istiqamətində 2 dəfə Ermənistan Kəşfiyyat Diversiya Qrupunun fəaliyyəti, elə həmin istiqamətdə düşmənin şəxsi heyətlə dolu 7 yük maşınının sərhəd sahəsinə yaxınlaşmaq cəhdinin qarşısı alınıb. Yəni, təxribatlar var və ara sıra davam edir. Amma görünən odur ki, bu insidentlər artan xətt üzrə gedir və təkcə son bir həftə ərzində erməni silahlıları Azərbaycan ordusunun mövqeylərini düz 5 dəfə hədəfə alıb. Yəni, son bir ay yarım ərzində törədilən 15 cinayətin 5-i məhz son bir həftəyə təsadüf edir. Ağdamda iyul ayının 6-sı, Tovuzda 7-si, Gədəbəydə 10-u, Şuşada 13-ü, Naxçıvanda 14-ü. Keçək təbiyin ya sualının cavabına. Son həftə ərzində Ermənistanda Paşinyana radikal müxalif və revanşist mövqeydə olan bir sıra icma və yüksək səviyyəli vilayət rəhbərləri cinayət məsuliyyətinə cəlb edilib. Nikolun əsas düşməni olan Robert Köçəryan isə havadarlarından yeni dəstək axtarışına çıxıb. İyul ayının 13-ü baş nazir vəzifəsini icra edən Paşinyan Ermənistanın Təhlükəsizlik Şurasının hələ ki məzmunu geniş açıqlanmayan iclasını keçirib. Və nəhayət bugün həmin qurumun katibi Ermənistanın ən qatı qərb yönlü inqilabçısı Armen Qriqoryan vəzifəsindən alınaraq başsız qalan Ermənistan Xarici İşlər Nazirliyinə birinci müavin vəzifəsinə təyin edilib. Beləliklə, Köçəryan tərəfdarları və dolayısıyla Rusiya pərəst müxalifətçilərin həbsi bir tərəfdən, hazırda başsız qalmış Ermənistan Xarici İşlər Nazirliyinə faktiki rəhbər qismində qərbpərəst figurunun təyinatı isə digər tərəfdən rəsmi İrəvanın sükanı qərbə doğru yönəltməyə başladığından xəbər verir. Bunun isə kim və ya kimlər tərəfindən həzm olunmadığını anlamaq elə də çətin deyil. Nəticə də göz qabağındadır. Rusiya sülh məramlılarının bilavasitə gözünün önündə Şuşa ətrafında silahlı ermənilərin təxribatına qarqılar və bunun ardınca davam edən suskun reaksiyasızlıq. Bu, Azərbaycanın sülh çağırışlarına o qədər də soyuq baxmayan Paşinyanı, necə deyərlər, bagaja qoymaqdan, birinci dəmir yumruq zərbəsindən sərsəm halda dolaşan erməniləri isə dəmir yumruq 2 aqibətinə düçar etmək hədəfindən başqa bir şey deyil. Xülasə, Azərbaycanın böyük sülh sazişinin imzalanmasına çağırışlarının fonunda bütün bu baş verənlərin mahiyyətini anlamaq asandır. Çətin olan, bu maraqların pərdə arxasından bixəbər halda revanşizm xulyasına uyub, dəmir yumruğu unudanların aqibətidir. Yoxsa uşaq da anlayar ki, bu bəşəbəla erməni mazakizmi daha bir yumruq zərbəsini qaldırmayacaq. Salamat qalın.